Salam, biz Bakarov Liseyinin 9-cu sinif şagirdləri Məmmədli Mələk və Əhmədzadə İnci. Komandamızın adı Titan, mentorumuz isə Yaqut Hüseynidir. Bizim layihəmiz SAP 2025 müsabiqəsi çərçivəsində hazırlanmış suüstü gəmi modelidir. Bu gəminin əsas funksiyası suyun üzərində üzərək zibilləri toplamaqdır. Biz bu layihə ilə həm ətraf mühitin qorunmasına diqqət çəkmək, həm də texnoloji yaradıcılığımızı nümayiş etdirmək istədik. Gəmi CNC texnologiyası ilə akrildən kəsilmiş hissələrdən yığılmışdır. Dizayn zamanı diqqət etdiyimiz əsas məqam funksionallıq idi. Gəminin ön hissəsində yerləşən sistem suyun səthindəki zibilləri toplayır, toplanan tullantılar isə arxa hissədəki konteynerə yönləndirilir. Bu sadə, amma təsirli mexanizm sayəsində su əvzələrini təmiz saxlamaq mümkündür. Gəminin təqdimatı zamanı onun sadə mexanizminə bağlanmış şəffaf ip dartılaraq onun hərəkət etməsini təmin edir. Bu sadə amma effektiv üsul isə gəminin təqdimatına fərqli bir rəng qatır. Layihə üzərində işləyərkən həm texniki biliklərimizi, həm də komanda bacarıqlarımızı inkişaf etdirdik. Dizayn mərhələsində CorelDRAW proqramından istifadə etdik. Hissələrin dəqiq kəsilməsi üçün isə Macbox cihazından yararlandıq. Bütün hissələr bir-birinə uyğun şəkildə yığıldıqdan sonra gəmi funksional cəhətdən tam hazır vəziyyətə gətirildi. Bu layihə bizə göstərdi ki, texnologiyanın təbiətin qorunması üçün istifadə etmək mümkündür. Ümid edirik ki, bu ideya gələcəkdə daha geniş miqyasda tətbiq olunar və sularımızı zibillərdən qorumağa kömək edər. Diqqətinizə görə təşəkkürlər.